Mine yakın soydaşımızın mesyonlaştığı Nevinominsk şehrinde yaşayan ve müxtəlif peşə sahibləri olan həmyerlilərimiz mütəmadi olarak yığıncaqlar keçirerek ortaya çıkan problemlerin həlli üçün müzakirələr açır və onun həllinə çalışırlar. Sevindirici haldır ki, Stavropol Diyar Azərbaycan Cəmiyyətinin prezidenti Fəxrəddin Yariyev Nevinominsk şəhər təşkilatının üzvləri ilə tez-tez yığıncaqlar keçirerek müxtəlif məsələlərin müzakirəsini təşkil edir. Diaspor üzvlərimiz müzakirələr zamanı Azərbaycanda baş verən hadisələrdə xüsusi yer ayırarak ölkəmizdə prezident Cənab İlham Əliyevin başçılığı ilə həyata keçirilən iqtisadi uğurlara sevindiklərini dilə gətirirlər. Müzakirələrdə diaspor cəmiyyətinin üzvləri respublikamızda sosial sahələrdə əldə olunan uğurların ordu quruculuğunda yüksək nəticələrə nail olunmasında eləcə də təhsil və səhiyyə sahələrində dövlət başçısı tərəfindən xüsusi önəm verilməsində məmnunluqlarını ifadə edirlər. Qeyd etmək yerinə düşər ki, Nevinominsk şəhərində məskunlaşan soydaşlarımız xaricdə yaşasalar da, mənsub olduqları xalqın adət-ənənələrini qoruyub saxlanılması üçün əllərindən gələni etməyə çalışırlar və buna da nail olurlar, desək, yanılmalıq. Biz lazım gələndə bayramlarda veteranlara podarkamızı, hədiyəmizi çatdırmışıq. İnternetə podarkalarımızı vermişik, nə bilim, əlimizdən gələn kömək eləmişik, qocalar evinə əlimizdən gələn kömək eləmişik. Ona görə də şəhərdə üstünlük yavaş-yavaş getdikdən də çoxalır. Biz özümüz bunu fikirləşib bilirik ki, biz bu lobbizmi yaratmaqla öz ölkəmizə, vətənimiz Azərbaycana buradan kömək edə bilərik. Müzakirələrimiz olur burada, cəmiyyətdə yığıncaqlarımız olur. Orada birinci məsələ bizim qarşımızda duran məsələlərdən biri də gənclərimizin təhsil almasıdır. Ki, təhsil alsınlar, gələcəkdə Azərbaycan dövlətinin tanınmasında, Azərbaycan vətəninin tanınmasında onların fəal iştirakları olsunlar. Biz də onların arxasında durur, onlara təhlil edirik ki, oxumaq lazımdır, təhsil almaq lazımdır. Qeyd edək ki, Stavropol diyarının ictimai həyatının tərkib hissəsi olan Azərbaycan Diaspor Cəmiyyətinin üzvləri, başda Fəxrəddin Yariyev olmaqla, bütün bayram tədbirlərinin fəal iştirakçılarıdırlar. Üzvləri daim olaraq bütün tədbirlərin keçirilməsində eləcə də bir sıra sosial layihələrin reallaşmasında yaxından iştirak edirlər. Tədbir sonunda Stavropol Diyar Azərbaycanlıları Təşkilatının sədri Fəxrəddin Yariyev təşkilata yeni üzv olanlara üzvlük vəsiqələrini təqdim etdi. Elvin Qudratov, Sənan Həsənoğlu, Dünya TV, Rusiya.